Bir neçə ay öncə Azərbaycana qarşı 7 şərt irəli sürən Paşinyanın aqibətindən nəticə çıxarmayan Ermənistanın Xarici İşlər Nazirliyinin yeni rəhbəri Ara Ayvazyan bəzi iddialarla çıxış edib. Konkret nöqtəz xəbər verir ki, Ayvazyan 10 noyabr bəyanatının Qarabağ konfliktinin son və uzun müddətli həllini əhatə etmədiyini bildirib. Ayvazyan, ATƏT-in Xarici İşlər Nazirliyinin Başçıları Şurasının izasındakı çıxışında Qarabağ konfliktinin həlli və regional sülh üçün 4 şərt səsləndirib. 1. Qarabağ konfliktinin həlli yalnız xalqların öz müqəddəratını müəyyənləşdirməsi prinsipi və dırnaqarası Artsaq xalqının təhlükəsizliyi ilə mümkündür. 2. Ərazinin işğaldan azad edilməsi, erməni qaçqınların təhlükəsiz halda geri qayıtması təmin edilməlidir. 3. Azərbaycanın nəzarətində olan erməni mədəni dini abidələrin qorunması vacib şərtdir. 4. Danışıqlar yalnız Minsk qrupu formatında aparılmalıdır. Çünki yalnız bu format münaqişənin tənzimlənməsi ilə bağlı beynəlxalq mandata sahibdir. Erməni nazir əsirlərin hamının hamıya prinsipləri danışıqsız icraya keçməsini və meyitlərin dəyişdirilməsinə şamil edilməsini də təklif edib. Qeyd edək ki, bu prinsipi Azərbaycan tərəfi təklif edib. Qeyd edək ki, Azərbaycanla şərtlə danışmağın nə demək olduğunu Ermənistan hökuməti anlamalı idi. Döyüşdə darmadağın ediləndən sonra beynəlxalq tribunadan istifadə edərək Azərbaycanla danışıqlar üçün yenə də şərtlər irəli sürmək Ermənistan hakimiyyətinin qeyri-peşəkar siyasi xəttindən xəbər verir. Azərbaycan Paşinyanın 7 şərtini döyüşdə cırıb zibil qutusuna atdı. Ayvazyanın 4 şərti isə masaya çatmamış cırılmağa məhkumdur. Çünki bundan öncəki açıqlamasında Ayvazyan Azərbaycanı bəyanatın mətnini tam anlamamaqda günahlandırmağa çalışmışdı. İndi isə özü bəyanatdan kənara çıxaraq şərtlər səsləndirməyə çalışır. Bəyanatdan kənara çıxmağın və onun müxtəlif istiqamətləri yozmağın mümkün olmayacağını Ayvazyana başa salmaq o qədər də çox zaman almayacaq.